اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبي إله <سؤال> العالمين حبيب قلوبنا وشفي ذنوبنا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين في أكرم صلى الله عليه وآله وسلم بيرور إن الحسين مصباح الهدى وسفينة النجات، حقيقةً Ağa, Əbu Abdullah Hüseynəleyhəssalam bütün bəşəriyyət üçün Əhləbeytəleyhissalamun mə məktəbində, Quran məktəbində və Allah təbârak və təâlânın bəşəriyyətə yolladığı son nicah dinində, İslam aləmində öz qəhrəmanlıq rəşadət, fədaçılıq və mübarizə və müqavimətin son kulminasiya nöqtəsinə qədər eşqlə bu yolda qaldığına görə Allah təbarak və təala tərəfindən peyğəmbərimiz sallallahu alayhi və ali mesaj ona hidayət çırağı adı verir. Yəni hər kəs Quran, peyğəmbər, Əhləbeytə (əleyhissəlam) məktəbinə və məxusən Aşura məktəbinə əl atsə, o kəsi, o fərdi, o ailəni, o cəmiyyəti və ictimaiyyəti və ümməmləkäti heç vaxt heç bir qeyri-ilahi qüdrət, qeyri- Allahdan başqa belə deyək, heç bir qüdrət o cəmiyyəti məğlub edə bilməz. Şunu bu məktəb, bu eşq birbaşa Allahın qüdrətinə bağlanılır. Allahın eşqi ilə döyünən bu məktəbə heç kəs, hətta cürrət belə edib gözüca baxa bilməz. Siz diqqətli olun. Qurani-Kərimdə o qədər bu cür misallar gətirilib, hadisələrə işarə olunub ki Allah təbarək və təala özü buyurur ki o qədər insanlar var, o qədər xırda dəstələr var ki rubb fəətin qalilah gələbet əlafətin kəsir ki bu mövzuda səhv eləmərəmsə ayənin kəlmələrində ki o qədər az sayları az amma imanları çox, eşqləri çox, əlaqələri çox. Əməl nöqteyi nəzərdən nəyin ki malın yenə qeyd edirəm, nəyin ki malın Allah yolunda sərf eləməyə qəti şəkildə narahat deyil Eşkının canın təqdim eləməyə hazırdı. Ya Hüseyn, kimsən kimi öz xanimanından keçər? Kimsənin tək həq yolunda başı canından keçər. Bax, Qurani Kərim doludur bu cür eşq səhnələri ilə tarix boyu. Amma bu eşq səhnələrinin bu mübarizə və müqavimət səhnəsinin bəşər tarixində ilahi mübarizə və eşq uğrunda hərəkətlərdə, rəftarlarda, seyr-sulukda tənha Əğa Əbū Abdullāh Hüseynə (əleyhissalām) də ki belə bir məktəbin binasını qoydu, belə bir mübarizə və müqavimət məktəbinin zülmə qarşı, zamananın Yezid və fasiqlərinə qarşı zülmkarlığa, ədalətsizliyə və bu tərəfdən də insanların batini gözlərinin açılıb həqiqəti görməkdən ötrü mübarizə aparmaqlığa və ayığılığa və ilm mərifətlə Allaha bəndəçilik eləməliyə ən böyük bir çıraq oldu. Safinət misbahul xuda hidayət çırağı oldu və safinətun nijat və nijat gəmsidir. Nuhun gəmsinə ümumi mütləq olaraq nijat gəmsinə bir təşbihdir, bir oxşamadır. Dünya zülm, fitnə, fəsad bu gün başdan ayağa fitnə, fəsad içərisində dünya dalğalanır. Dünyanı şeytanlar alıblar. Maddi nöqtəy nəzərdən şəhvətpərəstlər və dünya pərəstər elə bir günə salıblar ki, dünyada olan o günah tufanları hələ-hələ Heç kimə rəhmləmir, alimi də aparır, müəmmini də aparır, ziyaalını da aparır, salmanı da aparır, qeyrimüslmanı da aparır. Batırır bu günah dalğalarında. Dalğalar nə dalğalar? Elə bir yer yoxdur artıq kimsə ayağın fikirləşmədən gözüyümlü bir addım ata bilsin ki, o addım o addımda Bu yolda, o qədəmdə şeytanın planı olmasın, şeytanın proqramı olmasın. Niyə görə üçün bəşəriyyət imamları qoydular kənara? 1400 ilmımdan qabaq insanlar peyğəmbərə öz dövründə bir miqdar gəldilər, amma o gələnlərin də əksəriyyəti məlum oldu ki, imanları zahir deyilmish. Bəziləri hətta neçə il döyüşdülər. Peyğəmbər sallallahu əleyhi və səlləm ətrafında onun köməyində oldular. Onlar ki, şəhid oldular, onlar nicat tapdılar. Nə gözəldir insan şəhid olan nicat tapa. Çünki şəhadət əgər qismət olmasa, peyğəmbərin yanında, imamın da yanında olsa, insan qazi olar, amma qazi imanı nə qədə görəcək? Təsəvvür eləyin. Qazılar Yəni səhabələr üçün döyüşmüşdülər. Peyğəmbərin yanında, peyğəmbərdən sonra görün hansı günə qaldılar? Tələhzübeyr -hə necə oldu? Peyğəmbərin öz həyat yoldaşı Cəngid Cəməl döyüşün Ayşə 100 min nəfər səhabə ilə ki, elə o 100 min nəfər necəriyyəti Qədirxumda beyt etmişdi peyğəmbərimizin sallallahu alayhi və sallam gözünün önündə Əmirul al Möminələyə sallamla Məhcədən sonra 1 ildən sonra Cəmel döyüşü, Dəvə döyüşü 100 min nəfər hara gedirəm gedirəm Qufiyə başçı kimdir peyğəmbərin həyat yoldaşı. Cahil, nadan ətrafında dayananlar kimdir? Təleh, Zübeyr 20 il İslamda qılınc vurub İslam düşmənlərinə əleyhinə. Bunun ağibət hara gedir çıxır? Bu qazidir, bu yaralanıb Bu əmil al-Mümin əl əleyhissəlamın yanında olub, amma indi ona qarşı qılınt çəkir peyğəmbərin ev əhlindən götürüb şeytan görün hansı proqramları qurur? Hansı proqramları qurur? Peyğəmbərdən sonra hansı müsibətlər açılmadı əhləbeytin, peyğəmbərimizin nəslinin paç əhləbeytin imamların başına. Amma sən əleyhissəlam, Məhsən əleyhissəlamın bu gün 5-ci günü ibrət Aşuranın hər bir günü Məhərrəmliyin o ilk başlanğıcından ta Aşura gününə qədər, ta ondan da sonra gəl Mədinəyə qayıdı oturana qədər çarvan və proseslər və hərəkətlər hamısı ibrət, hər birisi bizim üçün bir məktəbdir, bir dərslidir. Bu mövzuların hər birindən 10 saatlarla danışmaq ular il boyu gündə 1 saat, 2 saat yenə də qutaran deyil. Alimlər neçə illər də danışırlar. Və bu gün 5-ci günnə də artıq Məhərrəmliyin gəlib çıxdıq. Aşıqlar bir tərəfdə, zalımlar bir tərəfdə, şeytana allananlar bir tərəfdə, imtahanından çıxa bilməyənlər bir tərəfdə bilirlər zahirdə ki və batında ki bunlar hansı yolun quşudurlar. O şeytana allanan özü içərisin tanıyır ki bu kimdir. Amma cürət elib özün aça bilmir. Cürət elib özün aça bilmir. Necə o günahkar, bir nəfər günahçı bir zahidlən abidlən üzə gəldi. Zahid, abid, arif O bəndəyi günahkara dedi ki: "Nədir bu? Nə bu günahdır düşmüsən bu günahların dalına?" Tərəf qayıtdı belə bir əcib cavab verdi və çox ibrətənamid cavab bir ki: "Fılani, Arif, Abid, mənim zahirimlə batinim budur. Mən bilirəm günahkaram və iqran deyilirəm və istəyirəm ki, tövbə edeyim, batilimi də, zahirimi də dəyişəm gələm Allahın bəndətliyinə." Ay, görəsən sənin bu zahiri ilə batının budumu? Mevlana Sadi Şirazının şeiri var bu haqqında, mənim yadımda qalmır. Buların misralı, amma bu məzmunda deyir ki, bəli, görəsən onlar ki, iddia eləyirlər biz aşiq üç, sensiy üç, bunların batını ilə zahiri budumu? Günahkar günahçardır, nadan nadandır öz nadanlığın günahını İqran eləyirəm mə. Alimlər, ruhonlular qabaqda gedənlər ittiao elərdilər ki, "Bəli, biz Labbey, Hüseyn, ağa gəl, ağa gəl." Ağə bir nümunə gün, bir nümayəndə göndərməklilə Kufə şəhəri altüst oldu. Üsnüm ibn Əgil tək qaldı. Bu gün Azərbaycanda bizim alimlərimiz tək qalıblar zindanlarda. Bu gün baxın məclislərə minlərla, on minlərla ləbbey çox sendir sinəsini dağıdır, bənziləri hələ namaz qılmır. On günü gəlir, namaz sinənə dağıdır, amma namaz qılmır. Yəni Kərbəlanın gəldən adını eşidib, amma ətir gəlməyib buna. Ətir gəlsəydi bu nəyin ki namaz qılardı? Qız cavan yeniyetmə, əgər Kərbəlanın prinsip və Əslində ətrindən duya bilseydi onun qəlbinə yelsəydi, onun zahirində qalması idi. O gedərdi o Məsih kimi ki, bir xaçbərəs ya Ey o kəsi ki mənə kömək eləyən ki İmam Hüseyn əleyhissalam hel min nasirin yansuruni, aya müsəlman var gəlsin kömək eləsin bizə ki bütün aləmi bəşəriyyəti tutdu o məsih bu səsi eşitdi səs girdi qəlbinə eşq Kərbəla girdi qəlbinə və özünün toy mərasimin tətil elədi atına indi getdi Kərbəlaya tərəf səs apardı çün təmizdir batın paçdır amma tərəf 10 ildir labbey Ya Hüseyn deyir sinəsini dağıdır hələ də canamaz götürür Səcdə etsə bilmir, kimi alladıram axı mən? Kimi alladmaq istəyirəm axı mən? Bu qədər də insan özün özün alladarmı? Ki ağay Məmsənilə İslamın imtahanları bütün bəşəriyyətə nümunədir. Bütün bəşəriyyətə. Ki bu imtahanların adın biz keçən bəhsərimizdə də çəkdik Allah Tebaraka ve Teala ummiyetlə həyatla ölümü imtahan üçün xalq edib. Ölüm yalanıb ilk növbədə həyatdan qabaq ölümü Allah nəzərə alıb. Allazi xalaqal mauta vel hayat. Həyatı verənçi bir dəfəlikdir, əbədi verir. Hunfiha xalidun. Şeytan gəlir bizə əcsinə göstərir, deyir. o əbədi həyatdan əlüy üz Sən gedə o müvəqqətdən yapış. Allah buyurur ölümlə həyatı mən xalqıramşan. Bu ölümü dadassan, bu ölüm bir sudur ki, ondan içəsən, bir qurtum içdün, onu keçdün, keçdün tay əbədiyyətə. İnnamə hayatu-dunya qalil vel-axiratu khayrun və abqa. Dünya həyati bir qurtumdur bir loğmadır. Zirəklər bu dünyanın bir loğmasına ilişib qalmazlar. Şeytan o dünyanı bir loğma eləyir. Necə o balığı gəlirlər, aladılar bir qırmaqla çıxqılı bir tişəni qoyur balığın ağzına. Balıq, nəhay balıqlar onunla da düşürlər tola tamam. Düştü şeytanın tornası, amma ondan çıxa bilər. Eşki dünyaçı bağladı insana Bir də görürsən ayaqqabının bağı ilə bağlanıb bu insan dünyaya. Bir şalvarı ilə bağlanıb, bir köynəyi ilə, bir kitabı ilə, bir maşını ilə, bir evi ilə hansısa bir şeyə baxdı, əgər o ilə iftihar elədi ki, bəh, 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 cəh, cə. Mənim maşınım var, mənim ayaqqabım var, mənim şalvarım var, mənim köynəyim var. Həmin vəsilə şeytanın əlində qırılmaz Hələ hələ qırılmaz bir zəncir olacaq, bağlayacaq o insanın boynunun kökündən, dabanlarından istənilən iş, ailə, uşaq, bu dünyada nə varsa, nə varsa. Əgər hamısının Allah eşqi ilə, Allahın eşqin çərçivəsində qərar verilməsə, zərinə qədər şeytana ip verilsə, zəncir verilsə, insan gedib işəcək ona çıxmaq demək olar ki çox çətindir. Şeytan ta cəhənnəmin bərzəxinə bərzəx cəhənnəminə insanı varid eləməyincən. Öləndə də onun üçün namaz qılmurçun o özün gözləyə bilmirdi. Diri vaxtı mübarizə apara bilmirdi. Ölü vaxtı son nəfəssə insanın o qədər qudratı əlindən gedəcəy və gözün də qırpa bilməyəcək. Gözün çevirə bilməyəcəyi o yana bir yana. Şeytan gələcək son nəfəssə tun nəfsin diri olanda islah eləyə bilmir. İnsanın son nəfəssə o günahkar vəziyyəti daha da şiddətlənir, şeytanın əlində olur vasitə. Şeytan götürür bunun kostyumun ürək bağlamışdı ona ya bir vederə, bir kanistir beynizini götürür evinə, eşiyinə, villasına, maşınına, nəyə ürək bağlamışdsa, kitabına, vəzifəsinə, ustoluna götürür beynizini tökül ora və atəşi əlində tutur. Bu insan da ölür, amma ruh islah oluna bilməz. Qeymümkündür. Ruh ölmür, amma bədən üçün nəfs bağlanılıb o istədiyi şeyə Orda ruhun müqaviməti yoxdur artıq insan müqavimət eləsin. O ruh tam şəkildə şeytanın əsridir və şeytan o atəşi vurmaq istəyəndə bu deyir nə istəyirsən diləm. Amma atəş vurma. Amma əslində nə atəş var, nə o ev var. Hər şey yoxdur. Onu gətirib gözünün üzərində, gözünün önündə canlandırır. Bu Quranın ayələridir. Zuynə lahumu şeytanə əmaluhum Şeytan zinətləndirir. Son anda insana bütün o sevdiyi şeyləri, insan da ondan çəkinə bilmir. Daha da əlaqə yaradır ona. Da demir ki, ölürəm, qutardım, islah olub. Xeyr. Belə şey yoxdur. İslahat indi olmalıdır. İndi tövbə olunmalıdır. İndi dünya məhəbbəti qəlbdən çıxıb dünyanı qazanmaq lazımdır, amma tam şəkildə Allahın eşqi ilə istənilən yerdə eşqlə təqdim eləmək lazımdır. Həm dünyanı, həm canı, həm hər bir şeyi, hər şey Allahdandır. Axırıncı anda şeytan bilirsiniz insana insana nə deyir, nə əmr eləyir? Deyir, "Allahı da inkar eləməlisən." Çün bunda müqavimət yoxdur, bu Allahı da inkar eləyir. Şeytan onun gəlir, əlindən öpür, elə ki o Allahı inkar eləyir, son andıkin Ruh çıxır bədəndən tamam. O yonda ruh bərzax alamına küfrlə gedir. Baş şeytanın andı bu cürdü. Ondan sonra qadir təzədən o birisini də alıcaq. O biri cavanlardır can. Qocalar ki çox çətindir dönməsi. Allah rəhm eləsin. Amma cavanları minib çapır boynuna o tərəfə və bu tərəfə. O tərəfə, bu tərəfə. Ona görə də insan daimən hər dəqiqəsin, hər hadisəni Hər qarşıya gələn hadisəni özü üçün imtahan bilməlidir. Lənəblu vennakum Sizi imtahan eləyəcük. Bi şey'im min al-xovf vel-cov va və naksun min al-anfal vel-anfus va thəmarat va və bəşir is-sabil. Maluzla, acdıqla, susuzluqla, malla, canuzla, evladlaruzla, əlüzü olanlarla ki görüm Allahın adı çəkilən yerə nə qədər eşq gözəllüyü göz var. Bu dünyadan nə qədər Allah'a görə istifadə edib gedə bilərsünüz. Yayla hamısı bu dünyada qalacaq. Ağam İmam Hüseynə Aleyhisselam'ın 5-ci günü çox yenə də hadiseylə dolu hər tərəfdən salimlər, fasiqlər, Yezid'in nümayəndələri Yezid özü oturub orada İbn Ziyad oturub orada özün kəfin görür və cinayətləri öz kölə manqut məmurlarının o imansız müsəlmanların əli ilə yerinə yetirir. Necə bu günləri artıq bu möminə bacı evin eşiyin alıblar arıya binədə o binə ki orada indi bu saat əgər məclisləri durub hesablasaq bir 10 min nəfər o kəttə bu dəqiqə hələ bir 20-30 dənə alim var. Onun o qisməti yoxdur ki, orada məclislər, axşamlar qurulmasın. Məclislər qurulur. Labbeyk ya Hüseyn fəryadları Bakının da götürür öhtəsinə. Amma o bir nəfər Zeynəb yolun gedən salamullahalayha bir xanım ya Hüseyni divarına yazdığına görə hələ də incidilir. Hələ də sosial şəbəkədə gedir. Nələr deyiblər ona? Necə qəhrəmanlıq eləyir? Million sinəsini dağdan Zahirdə Labbeyka Hüseyn deyən zincir vuranlar, qəməvuranlar bir tərəfə, milyon xutbiya çıxanlar ki danışa bilmir, deyə bilmir o qadından bu dəqiqə, onun sözü getmir bu dəqiqə. Onun köməyinə tələsən, ora yaxın olan, ora çatmaq imkanı olan, ona çata bilməyənlərin Labbeyka Hüseyni bir tərəfə, amma o xanımın, o möminənin eşqi, onun o Ya Hüseyn yazmağı və onun üzərində dayanmağı Və zulmə etirazı başqa bir məsələ. Allah ona baxır bu dəqiqə orada. Ona kömək eləməyənlər, ona yaxın olanlar onun evin əhətiyə bu dəqiqə bütün millət almalıdır. Hüseynçilər yığılmalıdır bir 5-10 min nəfər o binanın hamısı "Labbeyk Ya Hüseyn" deyə hərəsi də əlində bir fırça götürüb bütün divarları, binanın divarları bu gün "Labbeyk Ya Hüseyn"lə dolmalıdır ora. Tank da töksələr, top da töksələr. Asuriyə kimi binəni qarjdasalardı. Binənin bütün divarları bu gün o möminə Zeynəbçi, əsl Hüseynçi xanımın Ya Hüseyn şuarı ilə dolmalıdır. O boyda nardalanı rəhmətli Hacı Əlkramdan sonra tankla, topla tökdülər. Bütün divarlara ki, Labbeyk Ya Hüseyn yazılmışdı. Hamısını pozdular. Dedilər bu radikal sözü diqqətli olun ya Hüseyn radikal sözüdür. Görün adından nəcür qorxurlar. Görün zamanının yezidləri onların çölə manqut qolçumaqları qarınlamışlar. Görün nə qədər insan qorxaq olar. Ləbbeyçi Hüseyn'dən qorxar. Zalimin qorxmasının yeri var və el qailəhimir rub Allah təbarişə odalar buyurun ki bəndələr, möminlər, müxlislər siz bir nəfər də olsuz, bir nəfər də olsuz. Əgər imanınız möhkəm olsa, Allaha təvəkkül olasısınız. Sizin o 1 nəfər üzün 1 nəfər hacı talihin, 1 nəfər hacı ölsünün, 1 nəfər hacı sərdarın, 1 nəfər hacı Abgülün qorxusu düşür bütün o Azərbaycan da olan zalımların əvvəlindən axırına kimi qolçumaqların zalımların qəlbinə öldürə bilmirlər, şəhid eləyə bilmirlər. Aqibətindən qorxurlar. Yoxsa çoxdan olar zəhərləyib onların cismi nöqtəsindən onların şəhid cismin oradan çıxatsalar görün nə olacaq də? Ondan qorxurlar so çoxdan bir-bir güllələmişdilər bu hüsençilərin hamısını. Bir-bir yığıb hamısını bir yerdə Xəzər dənizində batırmışdılar. Necə Sovet hökumətinin o kommunistləri bizim alimlərimizi onlara nökərçilik eləməyən, onların konsepsiyası ilə getməyən Ləbbeyk Ya Hüseyn deyən alimlərimizi, möminləri, məşədiləri, Cərbalalıları başlarına, boyunlarına daş attdılar, attdılar Xəzər dənizində şəhid elədilər, batırdılar lar tarix yazır ta biz 5 gündən 3 gündən sonra bu dünyadan gedəcük amma cavab verəcük bu məsellərə görə. Ağay İmam Hüseynəleyhissəlamun bu 5-ci günündə mövzu iki qeyd eləmək istərdim. Prinsipiki ağay İmam Hüseynəleyhissəlam keçən bəsdədir imam izzət və Şərafat, cəramət və salih əməl müəllimliyin elədir sözün əsl mənasında ki, izzəti nəcrləyən qazanarlar Allahdan. Əməli salih nəcrləyir. Eşk ilahi nədir? İkinci prinsip, ikinci müəllimliyi ki, ağa İmam Hüseynəleyhəssalam kulminasiya nöqtəsinə çatdırdı. Əməli və nəzəri nöqtəyə nazardan Kərbəla səhrasında O da bunnon ibarət ki, ağa Əbu Abdullah Hüseynəleyhəssalam infaqın Allah yolunda malı ilə, canı ilə fədakarlığın kulminasiya nöqtəsinə çatdı. Və bəşər üzrə müəllimi ən böyük və ən ali müəllimliyin imtahanını verdi. Fədakarlıq nə deməkdir Allah yolunda? İnfaq nə deməkdir? Xarç etmək nə deməkdir ki? Bəzən 70-20 büründən keçəndə elələri var, əlin atır cibinə, lapo harda cırıq, üçlük, beşlik var, onu götürür verir. Ona qədərdir fədakarlığı. Əhləbeytə kömək lazımdı. Baxır ora, bura bəhanələri gətirir, harda azı var, onu verir. Amma aşiqlər var. Mən şəxsən bu Krasnodarın və Krasnodardan kənarda Əhləbeytin xeyməsinin Uçuna kimi ikinci ay artıq köçürülür. İkinci ayda hələ düzəməlli ödəyə bilməmiş. Şu çi bu vaxta qədər xərç olundu. Qardaşlar gəldilər, getdilər, kömək elədilər. Oğullar gördüm ki, həqiqətən, həqiqətən, həqiqətən Cərbəla səhrasında olsaydı, milyon faiz 12 72 şəhiddən biri olardı. Niyə görə çün fədakarlıq elədi. Fədakarlıq. Biri məsələn 1000 rubl verəndə, 2000 rubl verəndə, 5000 rubl verəndə o 10 dəfə artıqlaması ilə verdi. Heç vəziyyəti də mən belə bilirəm ki, yaxşı da deyildi, amma eşq qoymadı onu qala. Eşq bu yolda onu daha qabağa apardı. Bax buna deyirlər fədakarlığın müəllimləri Əsl fədakarlıq müəllimin biz ağay Məhsin Əleyhissəlam ailə, uşaq, ev, körpə, mal, can və bütün bunların hamısının yanında qəti heç vaxt eşqindən əl çəkməmək. Ən istədiyi şey insanın malıdır, canıdır, evladıdır, nə qalmadı tə? Qətülün bunları fədakarcasına Allah yolunda təqdim eləməkli özü böyük bir eşq məktəbidir. Quran-Kərimdə bu məsələyə işarə var. Bəzə ağa İmam Hüseyn (əleyhissəlam) bəşər tarixində bu işarəni, bu əməli kulminasiya nöqtəsinə çatdırdı. Ki 14 məsum içərisində bütün 14 məsumlar bu fədakarlığın muəllimliyinin kulminasiya nöqtəsi nəzəri cəhətdən bunların hamısında eynidir. Amma 14 məsumun içərisində, 12 imamın içərisində Allah təbarək və təala fəqət nəzərindən əlavə hələ bir miqdarda onlar özləri həyatlarında onu göstərirdilər, amma bu şərait yaranmamışdı. Elə bir şərait yarandı ki, ağa İmam Hüseyn əleyhissalam fədaçər və Allah yolunda xərcin kulminasiya nöqtəsinə çatdı. Yəni bir şey qalmadı. Yəni vaxtı ki altı halə qondağın apardı hələ özündən qabaq təqdim elədi. Su vermədilər və qollarında oxladılar ağa ondan sonra artıq ətəyin dəçiribdi. Ki ilahə Da bir şey qalmadı. Bir canın qalıb, bunun ixtiyarı əlindədir. O qadın uşaq ki, onların ixtiyarı icazə yox idi. Şər'ən düzgündü idi. Və illa İmam başqa şeylərdə eliyərdi. Bu sonuncu kulminasiya 6 aylıq qundağı idi. Ondan sonra İmam ətəyin çırpdı, balağın çırpdı, özü getdi meydana. Bax bu Nəzər və əməl nöqteyi-nəzərdən fəqət İmam Hüseyn əleyhissəlamın şəraitində icra olundu. Yerdə qalan imamlar da onun yerində olsaydılar həmin əməli yerinə yetirəcəydilər. Amma o hadisələr onların başına bu cür gəlməyib. Peyğəmbər şəhid olub, bəli, dəfn eliyiblər, müharibələrdə iştirak edilib, yaralanıb. Nəzəri nöqteyi-nəzərdən kulminasiya nöqtəsində də amma. amma tarixi yaşayış hədəflərində o Tarixin səhifəsində fəqət İmam Hüseynəleyhissalamdı ki, bu imtahanı verdi. Ali İmran surəsinin 92-ci ayəsi məhz bu fədakarlığın kulminasiyasının çöldə tarixdə tənha nümunəsidir. Auzu billahi minəşşeytanirracim. Auzu billahi minəşşeytanirracim. Allah təbarak və təala Ali İmran surəsində 92-ci ayəsində buyurur: Lən tənālul birr ḥattā tunfiqū mimmā ṭabun Siz elə bilməyin ki, siz ki Allah yolunda fədaçılıq edirsiniz, onun bir ölçüsü yoxdur. Xeyr, ölçüsü var. O ölçü, o meyar, o milaç, o məhəc Allah dərgahında ən ali dərəcəli İnfakt fədakarlıqdır, xaric eləmək deyil ki, ən çox istədiyin şeydən sən ali dərəcədə xərc eləyəsən, fədakarlıq eləyəsən. Gəlün Kərbəla səhrasına. Bax o ayəti oxuduq. Allah buyurur siz ən çox istədiklərinizlə imtahan olaçınız. Və <Sessizlik> lənəbbu vənnəkum bir şeyin minəl xəv qorxu İmamı nə qədə qorxudmadılar. Mədinədən tutmuş ta son nəfəsə qədər nə qədər İmamı qorxudmadılar. Hansı cəhətdən? Bu ölümdən qoğunası yoxdu ki. Bu ölümdən qoğunası yoxdu bu qadın qalıb möminə orada qışqıra-qışqıra uşaqların ac saxlayıb bir nəfər alim də gedib binədən onun qabısında dayanıb Ləbbeyk ya Hüseyn demir. Amma axşam səhər kimi şey şey deyib sinələrin dağıdılar. O qapıda deməldi bu dəqiqə bina yığılmalıdı, bütün Bakı məşdağa tökülməliydi o evin içərisinə. Bu Yezid və onun hırınlamış məmurlarına demək lazımdı ki, siz ləbbeyk yobsinləri divardan poza bilərsiz, amma qəlblərdən, uşaqların körpələrin qəlbindən, cəvanların aşiqilərin qəlbindən poza bilməyəsiz bunu Allah yazır Allah yazdırır və tezlikcən özünüz cəhənnəmin zibillik dərələrini atalasuz özünüz də cəhənnəmin zibillik dərələrinə xalq sizi atacaq cəhənnəmin zibillik dərələrinə həsənçilər sizi atacaq eşk ilə labbəy cavsen deyə deyə cəhənnəmin zibillik dərələrinə Siz Hüseynçiləri incidirsiz. Sizlə Bey Əhseni pozursunuz. Bu artıq Yezidin özü deməkdir və Yezid hansı günə qaldı? Və ona qarşı çıxanlar hansı günə qalıb tarixdə? Siz ondan da pis olasınız. Nə qədər ki sataşmamısız, o zülmünüzün cəzası tez çatmir, amma tezliklə artıq kulminasiya nöqtəsindəsiz. Millət artıq bezib, cəvanlar artıq Hazırdılar şahadatə, necə vətənin şahadatinə hazır oldular. Artıq bu gün zülmün çökün kəsilmədiyin ötürü artıq şəhadatçilər, hüssençilər hazırdılar artıq. Ləbeyk ya Hüseyn deyirlər. Hər tərəfli heç narahat olmayın. Qorxu, aclıq, mal, can. Allah buyurur: "Nəyi infaq eləyəsən mimma tuhibbun, tunfiq u hətta bulardan" Xarici demincən sənin o yaxşılığın, sənin o fədakarlığın fədakarlıq hesab olunmur. Ola cibimdə 50 50 min pul var, onun içindən 500 rubl götürüb atıb. O 500 rubl yerə düşsə bəlkə də o götürmərəm. 1000 rubl yerə düşsə bəlkə də adam o götürməz. Niyə görəsən? Onun əlaqəsi yoxdur. Amma 50 min rublu verəndə bəli, həqiqətən bunun biraz təsiri var idi. Bunu çıxardanda bəli, o eş Dünya eşqi çıxır, yerinə dolur Allah eşqi. Əhlbeyr xeymasına Krasnodarda torpaq lazımdır. Adam var bu dəqiqə 1 hektar torpaq ala bilər, gizlənib, gizzdir. Yoxdur o fədakarlığ, faqat dünyaya görə var onda, özünün dünyasına görə, amma Allah yolunda fədakarlıq yoxdur. Yoxsa durub gələr gizlənən adını da deməz. Eşkinən o torpağı alar. Diğər İs torpağı da alması ilə bu binanı alar ki mən orada otmuşam. Qərib yoxdu mən bunu aldım, verdim Əhlibeytə Əleyhissalamın yolunda. Buna deyirlər eşq. Buna deyirlər əbədi həyatın içərisində özü üçün artıq qəsr tikmək, Allah verəcək o qəsr ona. O qəsrə görə gəlmir, o Allah eşqi ilə gəlir. Amma Allah ona özü bilir nə zür mükafat verəcək. O gün ki hamı günahkarlar istəyəcək ki, öz evladını versin, cəhənnəmə atsın onu xilal əsələsinlər. Öz atasını versin, anasını versin, qardaşın, evladların, malın, bütün insanları insan atmaq istəyəcək cəhənnəmə, kitab onu cəhənnəmdən çıxardılar, dedin nə danışırsansan? Sən, sən kimsən ki, sən sənin malın, evladın, canın Allah yolunda orada lazımdır. Sən yedin, yatdın, Gözünə canım çıxmasın. Cücdə bucaqda gəzrün elə bildin ki, imtahandan çıxmıyasan namaz qılandan sonra. Orda eləsəydin, bəli, burada sənin məqamın. Amma eləmədin orda, orda qaçdın, burada da gedirsən, artıq başqa səndə. Bax, Allah təbarək və təala belə ayələrlə bizi ay ayıldır. Fəbəşşir is-sabirin. Bəşərət ver, bəşərət ver. Fədaçarlıq oxşura məktəbindən dərs alan fədakarlara ki əvvəli rəhber fədakarlardı. İmam Hüseynə (əleyhissalam) rəhber və müəllim fədakarlığı oldu hər tərəfli canı ilə, malı ilə tarixdə. Hələmən qorxunun birnə bu eşq iki var, biri də onlardan qorxudur. Bir-birmən bu ayələrin Ayənin 2-ci də neçə şey var? Qorxu, ləbən və lənəblu vənəkum bi şeyin. Sizi nə şeylə ilə qorxudacam? Qorxu, neçə şeylə imtahan ola biləsiz? Birinci qorxu idi. Dedik. İkinci cu acdıq, su vermədilər. Məlumdur. Və o qorxuya birinə də ayə gətirirəm Qurani Kərimdən. Çox əcibdir Allah təbarək və təala ağa İmam Hüseyn əleyhissəlamın əvvəli imamətindən ha indi yox elə əhləbeytin hamısı bu cürdü peyğəmbər sallallahu əleyhi və səlləm bu əhləbeyt əleyhissəlamın məktəbi bu cürdü ağanı qorxudurlar vraroq asaroq kəsərük başını apararoq qolunu kəsərük asınlarda vırınlarda kəsillərdə doğrayırlarda amma imam getdikcə eşqi məhəbbəti daha son nəfəsə qədər artır diqqətli olun bu barədə ayə var Qurani-Kərimdə Çün İmam Hüseyn (ə.s.) Kərbəla Aşura məktəbində kulminasiyasına çatdı bunun. Əhsab surəsi 39-cu ayədə buyurur: "Əudubillahi minəş-şeytanir-rəcim. Əlləzîna yubəlligûna risalət risalatillâh." Buyurur, onlar içə Allahın dininin başda ruhani lər getməliyi ilə. Diqqət eləyin. Qadın Orda qışqırır, bütünlər qışqırır. Bilmirlər onu evdə nəfər tək tutub başına müsibət yatırsınlar, uşağı ayırsınlar. Yezdin adamları necə durublar o vaxtı Kərbəlağın ətrafında? Hələ o Kərbəlağa girənləri onlar da alıblar döyür və binə cemaatı da bilmirəm Allah'a bu illəri necə cavab verəcək. Bu vaxta kimi nə alıb o öz yerində, amma bu il artıq başqa imtahandır burur olan içə Allahın dinin, Qurani, peyğəmbəri, Əhləbeyt, Risale-i İlahi, Risalətullah yəni Allahın hüquq, qanun, din, şuar və eşqin, məhəbbətin yaymaqla məşğuldular. Və yəxşavnahu və eşqləri, məhəbbətləri, qorxuları, xəşiyyətləri əzəmət müqabilində müti və Bəndə olmaqlıqları fəqət Allahdandır. Allaha görədir. Allah müqabilindədir. Na arır vəla yəxşav nə. Əhədən heç bir əhədən də ki elə deyilib ki həm insana, həm qeyri insana o insanı ki Allah eşqi, Allah məhəbbəti, Allahın qoyduğu əmrlər, eşqlər onun qəlbində çökətib və Allahın eşqi ilə yaşayır. Allah buyur, bu insanı tikətə də doğursan, mənası budur. Bunu tikətə də doğura. Bunun ailəsini, uşağını, bunu nə qərarasan, hansız adam girəsən, bu Allahdan başqa heç kəssən qorxmayacaq. Bu qorxu haqqında da. Vəla yəxavla heç kimin muqabilində hürçməyəcək. Gözün də qırpılmayacaq. Və nədir? Və kəfa billahəsi bu deyəcək ki, Allah məndən ötür kifayətdir. Bəh, bəh, bəh. bəh. Ləbiciyəsi. Ağa, nəyə dön Kərbəlada? Ağa, bu ayələri sən Kərbəlada bir-bir isbata yetirdin. İmamlar, peyğəmbər əhləbeytəleyhissalam da bu ayələri yetiriblər, amma onların imtahanı bu dərəcədə olmayıb. Onların şəraiti bu cürə olmayıb ki, onları tutalar 25.000, min, 30.000-lə 70 nəfər. Bəli. 1000 nəfərlə 300 nəfər çıxıb peyğəmbərin zamanında. 10 nəfərlə 100 nəfər çıxıb, amma 25000-dən 70 2 nəfər çıxmayıb. Tarixdə də görünməyib, baş belə bir şey. Tarixdə də görünməyib. Amma ağay Məhəmmədə sallallahu əleyhi və səlləm bunların hamısında eyni ayəni tətbiq edir. Kəfə billahi həsbi baş. Onlar Allahı özləri üçün kifayət eləyidir. Yəni Allah mənə kifayət Dünya gəl, zalımlar gəl, fasiqlər dubun gözü götürün gəlin, tan quzu götürün gəlin, veterlərinizi götürün gəlin. Amma Həsənçlərlən başara bilməyəsiz. Onu bilin. Gedin tövbə eləyin. Gedin bu xalqın Həsənçlərinin evinə gürün. Gedin sizlə qoşulun. Ləbbeyk Həsən deyil. Gedin tövbə eləyin, gəlin bu xalqa xidmət eləyin, dinə, Qurana, Əhli Beytə çıxın bu siyonizmin nökərçiliyindən, böyük şeytan, kiçik şeytanın nökərçiliyindən çıxın. Bu cəmiyyəti fitnə-fəsad içərisində boğmayın, bu gəncanları istedadın, cəvanın, eşqin, Allah'a, Qur'an'a, Əhləbeytə (əleyhissəlam) olan eşqi boğmayın. Günah batalğasında səhərdən axşama qədər televizorlarda, radiolarda, şou proqramlarında, dəniz kənarlarında biz müsəlman cəmiyyətiy Siz bu xalqbu cinayətlər üzə görə Allah'a cavab verə bilməyəsiz. Cemaata da cavab verə bilməyəsiz. Sençlər də sizi axiruzə ah, çıxacaq. Labbeyc yav sençlərdirlə deyə-deyə sizi axiruzə ah, gələcək tezliklə inşallah. Bax Allah təbarək və təala həqiqətən Əhsab surasının 39-cu ayəsinin kamil nümunəsi bəşəriyyət üzrə ağa İmam Hüseynəleyhisselam İmam Hüseyn əleyhissalamda əgər Ərəfə duasına baxsaq, Ərəfə duası çox ali irfani dualardan munacatdır Allahla. Ərəfə dağında İmam nələr eləyir? Onların ibarətlərindən sətirlərindən birində ağa buyurur: "Allahum məc'alnī əxşāk ka'annī 'arāk. İlâhım məni öz dərgahında" öz huzurunda elə qərar verir ki mən bir ləhsə də sənsiz özümü hiss eləmirəm yəni elə belə tam imam mənim gözümün önündəsəm mən həmişə sənin qudratını görürəm və sənin eşqün məhəbbətün məndə göz qırpımıda olsa azalmaz bax belə bir duyğu ilə İmam Hüseyn əleyhissalam Kərbəlo səhrasında vaqe olur və o imtahanı verir. Və bəhsimizin sonunda mən yenə 5-ci günə qaytıram. Bu 5-ci gün məl'un İbn Ziyad Zəzri İbn Qeys adlı bir məl'unu 500 nəfərlə bir yerdə gətirir, göndərir Kərbəlanın ətrafında gedən yola, o yolu kəsir ki, burdan 1 nəfər nə Kərbəladan bu tərəfə gələ bilər, dalaqədər qatsa Nə də buradan icazə vermirsən Kərbəla'ya gələ. Kömək gəldi, burada də ilə onlarla döyüşüb öldürürsən. Bu Zəcri ibn Qays məl'un əvvəllər İmam Əli əleyhissəlamın qoşunun deyidi. Diqqət olun, Əli əleyhissəlamu müdafiə eləyirmiş. Səfəndə və Cəmal döyüşündə Həzrət Əli əleyhissəlamın yanında olub. Amma Həzrətin şahadətindən sonra qorxusundan qaçıb gedib, iman əlindən çıxıb görsün tarixi. Gedib kimin böyründə durub mafiyanın in. indi yazdığın yanında. Bax namaz qılmaq işi düzəlmir. Hətta peyğəmbərin imamın yanında bəzən qılınc vurmaqlıq da ona köməkliyi də işi düzəldir. Onda qala imam, imam zamanı görməyəsən. Oy. Gün ehli Beyxeymləri hər bir şəhərdə qurulmalıdır, qorunmalıdır və Labbeyk Hüseyn deyənlər orada cəm olmalıdılar. İkinci hadisə ikinci hadisə Başqa bir şəxs də başqa bir məl'un da bu günləri Şəbsibni Rəbi adında bir nəfər, min nəfər qoşunla gedir Kərbəlaya tərəf. Ağay İmam Seyyidələssalamun əleyhinəs-salamın əleyhinəc Başqa bir hadisələrdən biri də budur ki, bir nəfər də ağa Əmirul Əl Möminin Əli ibn Əbi Talib əleyhissəlamın səhabələrindən biri qılıncın götürür, qoca kişi qılıncın götürür. Şəxsin də adı var tarixdə. Gəlir binami Şəbs ibn Rəbi. Üzr istəyirəm. Əstəğfirullah. Şəxsi ki gəlir bu günləri Şəbsibni Rəbinin hərəkətinin əksinə olaraq Zəcribni Qeys ki 500 nəfərlə gedib Məlü'un dayanır, yol kəsir, bir nəfər Əmir ibn Əbi Salamə Əmir ibn Əbi Salamət Allah rəhmət eləsin. Qılıncın götürür, düşür yola. Düşür, ordan keçir, burdan keçir. Gəlir bu məlüun zəcribni qeyisin qoşununa çatır. Qeyz bunu tanıyır. Qeyz bunu tanıyır, deyir: "Hara gedirsən?" deyir: "Nə işə qalıb hara gedirəm?" "Demir Kərbəlağa gedirəm." Bu da bilir ki, səhabədir. Bu Məlum Zəcird buna deyir ki, mən bilirəm sən Kərbəlanın karvanına gedirsən. Amma mənim artıq bu dərəcədə də həyasız üzüm yoxdur ki, sənin kimi bir kişini burada öldürüm, qoymayım gedə. Mən gözümü yumuram sənə. Bu insan da buna deyir ki, sən məni burada şəhid eləsən də mən gedən yolu gedəcəm. Əsən bilirsən ki mən kimin ətrafında olmuşam. İkimizcə Əli Əl-Həsəmanın yanında, peyğəmbərin yanında döyüşlərdə olmuşuq və sən bunu bilirsən. İttifaqən bu zalimlər, bu fasiklər və onların nökərləri bilirlər ki bularna haxdırlar. Ona görə qorxaq olurlar. Bilirlər nə haxdırlar amma deyir vəzifəm var, pulum var, oğlum məktəbdə oxuyur, nə bilim, falan yer-filan şey vəzifə, bunlar qoymur. Bax belə bir şəxs də günləri eşliklə gedir Kərbəlaya, gəlir İmam Hüseyn əleyhissəlamın qoşunur çarvanla və Aşura gündə 70-ci şəhidlərdən biri olur. İlahi, an verirəm izzət və cəlalını xatrinə. Bu Ərbəin, bu Kərbəlanın 5-ci günü, Muhərrəmin 5-ci günündə Xudaya ağibətimizi, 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 son ləhzəmizi Kərbala şehitlerine koşulanlardan karar verir. Bizi hayatımızı səadet ve hoşbaxtliyle ve sonumuzu çerbala şehitlerinden bir yerde karar verir. Ve selamu aleykum ve rahmetullah ve berekatuhu. Esselamu ala Hüseyin ve ala Ali ibn Hüseyin ve ala avladı Hüseyin ve ala ashabı Hüseyin. وجميعا شهداء ورحمة الله وبركاته